Deməli, bizə bu ayın ortalarında heç bir yazılı surətdə deyil, sadəcə təklif olunaraq bizə bildirildi ki, sizləri işdən azad edirik. Və biz işçilər bunun üzərinə düşdük, adil kadrımıza zənglər vurduq, əlaqə saxladıq. Bizə dedilər ki, sizin adınız yoxdur o siyahıda. Bizi aldatdılar, var o işçilərdən burada hal-hazırda, buradadırlar özləri də. Zəng vurdular, öyrənmək istədik, bizə məlumat vermədilər. Bu ayın axırına yaxın bizə yazılı surətdə təklif gəldi ki, bu işçilərin adları ixtisara təklif olunur. Hansı ki, indi burada yığışmışıq həmin işçilər sözümüzü demək üçün sizlərə. Biz yaxınlaşdıq, bəs keçən həftənin ikinci günü burada, Metropolitenin Qapalı Sənaye Cəmiyyəti İnstitutunda ikinci günü biz iclas keçirdik. Deməli, iclasda bizim sədrin Zaur Hüseynovun müavini Tərlan müəllim, həmkarların sədri Arif Mərdanov, kadrlar şöbəsi İqor Abbasoviç, bir də Əli müəllim. Bunların qəbulunda olduq, danışdıq və biz yazılı surətdə deyirik ki, bizə əsas bildirin ki, hansı əsasa görə bizi ixtisara salırsınız. Qayıdır ki, bizə heç bir yazılı surətdə heç nə bildirmədən qayıdır, bizə təşrif deyirlər ki, ölkədə böhran vəziyyətdir, biz maaş verə bilmirik, metro proyekt, yəni ki, metroda hal-hazırda işlərimiz yoxdur. Amma halbuki 8 noyabr bizim 50 illik yubileyimiz oldu. Cənab Prezidentimiz orada çıxış etdi ki, qarşıda illərdə 56 stansiya təhvil verilməlidir ölkəmizdə. Ölkəmiz inkişafda olan ölkələrin siyahısındadır. Hətta təzə yeni işçilərə belə ehtiyacımız ola bilər. Bu çıxışdan sonra bir həftə keçməmiş bizə bu xəbərdarlıq gəlir ki, siz 230 nəfər ixtisara düşürsünüz. Biz Prezident aparatında qəbulda da olduq. Əli müəllimin qəbul şöbəsinin müdürü Əli müəllimə görüşdük. Əli müəllimə yazılı surətdə ərizə bildirdik, hər kəs qol çəkdi, şikayətimizi bildirdik, müraciət elədik. Ondan bir həftə keçəndən sonra təkrar biz getdik qəbula üçün, həmin ərizənin cavabı üçün. Bizə heç bir cavab deyilmədi, amma bizi Paşayevə Əzizə xanım, Əli Həsənovun baş məsləhətçisi. Onun qəbulunda olduq, görüşdük, danışdıq. Onun bizə sözü oldu ki, Əli Həsənov yoxdur hal-hazırda, ayın 15-i qayıdacaq, məzuniyyətdədir. Biz indi oradan da o cavabı gözləyirik, ayın 15-i Əli müəllimin qəbulunda olmalıyıq. 83-cü ildən Qərbi Azərbaycanla, çağırışla metrostroya, 2 nömrəli metrostroya qəbul eləyiblər məni. O vaxtdan indiyə kimi Elmlər Akademiyasından tutmuş, Dərinə Gülə kimi, neftçilərdən də Həzə Aslanov, Cəhət Cabarlı içərisində olmaq şərti ilə işləmişəm qazması, proxodçi, 5-ci dərəcəliyə, 40 il stajım var. İndi məni idarəmizi, Qaracayev Nuru olan idarənin bir nömrəli, fundamenti olan hansı ki, metrostroyu. Onu ləğv eləyib, 2 nömrəli idarəyə birləşdirdilər Davidov Yusifə. İndi o bizi Sakşeniya salır. Ancaq keçmiş Nurunun idarəsi olduğu üçün uşaqların 80%-ını Sakşeniya salırlar. Bilmək istəyirik ki, nə üçün ara seçkili eləyirlər. Prezident aparatına da getmişik. Əzizə xanımın yanında olmuşuq, məsləhətçinin, baş məsləhətçi. Heç bir əlac yoxdur. İndi dərdimizi kimə deyək? Bu cavan uşaqların hərəsinin 2 uşağı, 3 uşağı var. Bu qışın vaxtında hara geçsinlər, harada işləsinlər? Səbəbi nədir? Niyə ara seçkili eləyirlər? Niyə tayfa bazlıq eləyirlər? Qohum bazlıq eləyirlər, yeri bazlıq eləyirlər? Mənim cəhlərim bu qədər. Ümumiyyətlə, nə vaxtdan çıxıb ki, ixtisara düşürsünüz? Kim gəlib sizə deyib, hər hansı bir sənət? Siyahı tutulub, zəng eləmişik Adel Kadra. Adel Kadr bizə bildirib ki, sizin adınız Sakşeniya. Uşaqların da yarısını alladıb, qol çəkdiriblər. Qol çəkdiriblər ki, 200, haradasa 20 nəfərə qədər Sakşeniya sallar metro stroydan. 7-7 aydır işləyirəm tikintidə, metro tikintidə, metropolitenin tikinti sahəsində. Mən indi bildiriş vermədən, xəbərdarlıq eləmədən çağırıblar ki, sən Sakşeniya düşürsən, ixtisara düşürsən. Deyirəm, səbəb nədir? Deyir, iş yoxdur, Azərbaycanda iqtisadi böhrandır, pul yoxdur. Deyirəm, pul yoxdur, nətə Prezident qərar verib ki, Azərbaycanda 2025-ci ilə kimi 50 dənə stansiya təhvil verilməlidir. Nətə Prezident belə deyir, siz biləncə deyirsiniz.
bu səbəbini araşdırın bizə deyin. Prezident aparatına da getmişik. Oradan da bir xəbər çıxmıyor belə. Yuxarı rəislərimizə də bir xəbər deyirik, deyir bizlik deyil. Azərbaycana gələn dediyim kimi böhrandı, ona görə çıxardırıq işdən hamı. Yaxşı deyirəm, çıxardırsan pul yoxdur. Niyə işdən çıxardırsan? Öz yotuna buraxıb, öz hesabında oturaq. Bu öz, bir dəfəlik çıxartmaq bizə ziyandır. Həmin pensiyamızə, gələcəyimizə, pensiyamızə problem yaradır. Biz hamımız cavan uşaqlarıq. Mən məsəl üçün tək mənim özüm, iki evladım var, nə oxuda bilirəm, nə yemək içmək ala bilirəm, pulum yoxdur. Vəziyyətim pisdir. Hal-hazırda bu sədə imkanım yoxdur. Qabaqdan bayram gəlir, kvartirant qalan adam, 1000 manatı kvartiranta verəsən. Çalan borsan, bankim yığılıb oradan. Nə bankimi saxladılar, nə bir şey eləyirlər. Buradan pulu verirlər, bank oradan çıxır. Heç olmasa 5-10 manat işləyim ki, həm bankim verim, həm ailəmi dolandırım. Bu belə şey olmaz axır. Bu biz hansı zamanədə yaşayırıq ki, biz işsiz qalmışıq ortalıqda. Hamısı da cavan uşaqlar. Öz qohum-əqrəbələri qalıb orada, evladları qalıb orada. Yerli pərəstlik eləyirlər. Bu nədir, nə deməkdir? Başım çıxmır bizim. Bax, kim yerli pərəstlik eləyir? Yerli pərəstlik rəislərimiz eləyir. Kim eləcək? Köhnə bir nömrəni, işçiləri hamısını çıxardılar. Öz başınalıqdır bu. Bunun prezidentin xəbəri var. Hətta deyirlər ki, bizə metro lazımdır. Prezidentin adından deyirlər ki, prezident deyir ki, bizə metro lazımdır. Hansı qanunla deyirlər ki, bunlar? Prezident danışır, deyir ki, məsələn üçün, biz haradasa 50-53 dənə metro verməliyik. Amma bunlar deyirlər ki, prezident deyir ki, metro lazımdır.